Ve bu gelir. Gürdüzden eser pinti kızlarım var. Necine koydular otağı ve tertemiz elədim. Evleri de temizledim. Bu arada tek bir otağı yok. Her yeri temizledim. Bu arada salam hamınıza. Necəsiz? İnşallah yaxşısız. Şükür biz de yaxşıyıq. Yadımdan çıkmıştı salam vermek. Böyle. Şimdi her odası mektepten gelmek kimidir. Yani bu görüntü. Birazdan karışacak her yer. Işıqlarını söndürüm. Gidim yemek pişirim. Yemeğimi de pişirdim, kurtardım. Bu da böylecekti. İşim kurtardı bugün için. Üstünü pişirip pişirip pasta yanıyor. Mənim elim gazın üstünde olur. Yağlar sırayır, sıradıqda silirəm. Yanıb üstünde kalmır. İndi demek olar ki, əsas pişirip kurtarandan sonra, yani üzdən belə paraşoklarından sonra pişir, təmiz yağı gedir. Yani qıraq bucağında yağlar, yağlar kalır, belə şeyləmir. Yanmır. Mesleğim de özüme. Kofi dendim isim. Kofim Instagram kurbanı oldu ve daşdı. Ama yine de tezden dendemeyeceğim. Böyle içeceğim. Üstün köpüğü daşdı. Aysel. Aysel orada danışa gəlirəm ki, bayağı sənin nətəri otağı dağıtdığımı çəkmişəm, sonra yığışdırdığımı, indi gəlirəm, yenə sənin necə dağıtdığımı çəkəm. Gəldim ki, yoxdur işinə dağıtdım, ev yığışdırım. Bir sunkazın gətirib qoy bura. Çünki dağıtdığını niyə fikirləşdim? Çünki, zalda edirdi. Deyir, amma otaq niyə da, deyirəm, bəlkə yığışdırmışsan. Bayaqdan bu güllərdən hazırlayırdı. Keçən ildə belə bir aksiyaydı. Uşaqlar belə ağ gül aksiyası düzəldir. Aparır məktəbə, məktəbdən də yığılıb. Aparıb Tarqov sentrlərdə belə yerlərdə satılır. Yəni necə satılır? Kim nə qədər istəyir uşaq evlərinə kömək üçün pul atır. Və güllərdən dünənləri iki dənəsin, birinin belə, birində başqa cürəsin götürdülər. Biz pul atdıq. Ayan birini apardı məktəbə. Elə bunu aldıq, sonra qaytarırıq bir də. Belə-belə bir də Aysel əlavə olaraq bunları düzəldibdi. Mama, gəl bunu qırsın. Aha. Mən də deyirəm, bu nətər yığış qısını çıxat. Yığıb səbətə. Amma qulp eləməyib. Qulpsuz güllər, mən belə nətəri verəcəklər bilmirəm. Məsələn, bax, nə bilməz, gül rəstiyilərdir. Siz belə niyə dağıtıb götürmüksünüz belə? Mən elə. O, elə udobun olmayacaq. Udobun, krasiva. Onun üzrə karzinkanısını da verəsən elə. Yox, karzinkanını aparacam.
Na. Na. Nice. Na. Hamıdan çox. Hamıdan çox. Əsas çox olmağı deyil, əsas şirkətdə olmağıdır. Nədir? Kaçıştı bunu? Bunu mən bir şey düz eləməmişdim. Onu atdı, onu da aparma. Bu da belə gül kimi olur. Bu. Roza. Roza. Bu görə qrizantema. Ya da qrizantema başqa görə. Всё, это роза. Başqa düşdüm. Так. Tadam. Qalmadı çağız yerdə, divan üstündə. Зарядил в ходе сказка из трамва, из ворот. Это сказок хоровод. Әлінді бақтым ол башмаға сан дөртті, беші іштейір. Сына мирадышком живет, чтобы снова добрый. Ағзына пластинка бар, он жүр біле таңыш. Чтобы добрый, чтобы зло стать хорошим убедить. Он за мной и с тобой сказки бегают. Грязь за мной. Бәсім бұл ечейді құнар қайтысы ілі чағыз шасырсан, конечно, олды. Жүдіз қайтысы бұл жүрдір. Ой, резеті беймірім. Давай. Ой, то есть, бұдан ғашын ұстынды. Наоборот, мәсәл дейрім, чағыз шей, чағызы кешіп. Ой, бұдан ғашын резеті әлі ұлсан. Не яқшы тапты бұны? Мәліқтан бұна часырсан сен. Yığışdır ha, sonra burdan. Mama. Ha. Bax. Yol sənin şoltu balası. Götürsən yerə çıxırsın. Mən stoçkaların durmuyor. Yəni siz də ona görə. Yəni siz də ona görə. Gəldim sizlə, biraz söhbət eləyim. Həm də vlogumu bağlayayım, elə sonuna çatdırım. Bugün bir gözümü açdım ki, axşam olub, gün bitib. Aysel də gəlib məktəbdən, ayağın da bir-iki dərsi qalmışdı. Onu oturubdu, ikisi də dərs eləyir. Mənə qapını örtdüm, sakitçilik. Bugün topluluğumda paylaşmışdım. Bir də burada istəyirəm paylaşam. Burada bir görəsiz şəkil. Oradakı bank hesabına, bank kartı, bank kart nömrəsi görəsiz. Hamızdan çox-çox xahiş edirəm. Kimin imkanı nəyə çatır? İndi başa düşürəm, heç kəs milyoner deyil, heç kəs. Hamı bəzən fikirləşirik ki, bir adam utanır da, elə mən qarışıq. Bəzən az məbləğ göndərməyə adam bəzən utanır. Deyirsən, imkanım çoxa çatmır, bu azı da yollayaram. Deyərlər, bu nədir yolladı? Bəzən adam elə fikirləşir, amma həqiqətən də bəzən 1 manatında, 2 manatında çox-çox önəmi olur. Çünki dama-dama göl olur. İmkanınız nəyə çatsa, nə bilim, bir cənə qalmayaq, anadır. Həqiqətən də Allah heç kəsi elə xəstəliyə salmasın. İnanırsınız ki, mən gördüm, mən uşaq olduğunu fikirləşdim. Mən o uşaqları da analarının yox, bacısının başının üstündə duran fikirləşdim. Həqiqətən də sonra aşağıda yazılan, Instagramda yazılan yazıları oxuyanda diqqətlə baxam ki, anasıdır uşaqların və müəllimədir. Topluqda paylaşanda tanıyanlar da çıxdı. Bir müəllimədir, nə bilim, kömək eləyək, yardım eləyək. Yayaq, nə qədər çox adam görsə, bir o qədər xeyirdir. Hərə bir manat, dama-dama olurlar, nə qədər insanlıq. İnşallah bir xeyrim dəyər. Siz də dəstək olun, bir cəynə qalmayaq. Əvvəlcədən də təşəkkür edirəm. İnşallah ki, bir xeyrimiz dəyər. İnşallah ən birinci Allah özü şəfasını versin. Heç bu pullara ehtiyacı olmasın, sağalsın inşallah, uşaqların başının üstündə olsun, ailəsinin başının üstündə olsun inşallah. Belə, məndən də bu günlük bu qədər olsun, sağ olun, inşallah səhər görüşərik.